Salam dəyərli müştərilər, hər vaxtınız xeyirli olsun. Maştağabuzovna yolunun üstündə, magistral yola yaxın, 2 sotun içində 3 otaqlı həyət evi satışa çıxıb. Qiyməti 39 min manatdır. Real alıcılar üçün də endirim olmayacaq. Ev Maştağıdan Buzovnaya gələndə lider markidə satmamış sol tərəfdə yerləşir. Qiyməti münasibdir. Qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Evin ümumi sahəsi 100 kvadrata yaxındır. Koridor sistemi ilə tikilib. Evə daxil olar üçün sol tərəfdə mətbəx, sağ tərəfdə qonaq otağı yerləşir. Polun üstündən laminat vurulub. Mətbəxlə qonaq otağı birbaşa həyətə baxır. Mətbəxə hardasa 12 kvadrat olar, bəlkə də biraz artıq olar. Qonaq otağı 6-nın 4-dədir, 24 kvadrat. İki sotda tikilib, kürsülü qoşa daşan tikilib. Qiyməti 39 min manatdır. Real alıcılar üçün də indirim olunacaq. Bu yataq otağı 5-in 4-dədir, 24 kvadrat. Daxil olaraq növbəti yataq otağına. İşıqlı evdə qiyməti münasibdir. Kimə qismət olacaqsa Allah xeyrini versin. Yerləşdiyi yerdə yaxşıdır. Santur qovşağında aksesuarları quraşdırılıb.